Əziz qonaqlar. Mövgəl. Əziz fəlakət sevərlər, fəlakətin qonşuları, fəlakətin qohumları, yaxınları, əzizləri. Mən bilirəm bu dəqiqə hamının qəlbi kövrək notlarla köklənir. Çünki biz illərdir tanıdığımız, bizim haradasa giş hesab elədiyimiz, tvoy hesab elədiyimiz, bizim pisdir, itdir, qurtdur özümüzünkü, də yaxşı. Hə, özümüzünkü. Nədir isə? Hə, gözümüzün qabağında turşuq makinin ora qaçırdı, bura qaçırdı, amma bugün böyüyüb. Bugün böyüyüb, gedir kişilik məktəbinə. Bəli. Ona görə də bugün bu məclisdə yalnız və yalnız biz dedik ki, belə usqıqırıq eləyək, öz qohumlarımız, yaxınlarımız olsun da. Yəni, İstəsəydik bura 100 nəfər, 200 nəfər adam yığardı, düzdür. Amma mən sözünü çağırmamışım, özgə. Provo çıxı, yaxşı da, mərfətin qanacağını olsun, fəlakət. Bax, bu dostlar arasında bizim hörmətli uzmanımız, doktorumuz. Bu yaxınlarda disertasiya yazıb, bəli, Rusiyada disertasiya yazıb, yəni doktorluğa namizədliyidir. Bizim hörmətli qılman uzman hocamız. Mən istəyirəm sözü sizə verəm. Çox sağ olun. Alqışlara görə təşəkkürümü bildirirəm. Mo. Mən bir de söz demək istəyirəm. Bildiyiniz kimi bu əskərlik kişilik məktəbidir. Mən bu məktəbdə sizə uğurlar arzulayıram, sizə başa dönərəm. Mənim əskərliyim düşdü yadıma. Mən o vaxt uzaq Santimantiskidə olmuşam əskər. Xantimantiski. İnan Şəmməlim, o 50 dərəcə mənfi minusda büzüşüb bu boyda qalmışdım. Soğuğa dözümüm yox demək. O vaxtı mənə tanışdıqla düzəltdilər hərbi orkestrə. Bir dənə zavod turbası fason bir şey keçirdilər boynuma ki, mı pilər. Elə şəmi, təzə belə dodağımı gətmişdim, şapıltı ilə dodağım yapışdı turbaya. Hava da soğuq, indi piləyənmirəm. Elə mənə oradan uvolt elədilər, turba qarışıq. Gəldim vətənə, turba elə bir kil bundan qabaq mən güclə qopardıblar. Sözümün canı oldu ki, bu məktəbdə mənsə... Üzr istəyirəm, müəllim. Deyəsən, nə xoşlamısınız? Yox, başım bağlayıb, o görə deyirəm, gülüb saat gəzirəm. Yox, mənə baş bağlamaqa, lafı sən hamamdan çıxıb, başı yaşıdır, ona görə. Hə, ona görə, hə, işte. Ay, mənim canları, hoş gəlmişsiniz, bu mənim bacımdır. Eşdirsiniz, Ronaldo müəllim, sana bir sual verir. Ronaldo yox, Sameraldo. Sameraldo? Əlində heç də, mən Ronaldo'ya sualım var da, heç də. Bəy, atası haldadır, onun yerinə siz danışırsınız. Bu, mən deyim də, bu, bu, bəyin dəymətli atası əvvəl pəhlivan idi. Başa üçün pəhlivan işləyirdi, bu, saçı ilə qatar zat dağıtırdı. İndi bu, axırıcə və saçı ilə samolot dağıtanda, pilotdan nəsə düz gəlməyib sözləri, samolotu sürüb pilot, yazıq kişinin başını qopardı baxar. Hə, qopardı başını, aparır. İndi bütün nəsiri qalıb yazıq başsızda. İnanasan, kişi öləndə başımızı elə itirmişdik ki, kişini harada bastırmış qınqənə kimi bilmirik. Yəni, problemdir. Bu nəsrin axsaqqalı hələ mənəm. Bəli, yəni ki, söhbət edə bilərik. Bizim də nəsrimizin axsaqqalı Müsir müəllimdir. Amma Müsir müəllim indi burada yoxdur. Onun yerinə mən danışacaq. Mən istəyirəm sənə Pabraski söhbət edeyim. Başa düşmədim. Yəni, biz qızı sizdən alırıq. Siz qızın üstündə bizə nə verirsiniz? Başa düşmədim. Açıq da aşağıda. Açıq? Hə. Deməli belə. Deməli, qızın üstündə nəcəcə at verəcəm. Adı da Kolya. Basa-basa deyim də mən atı. At mənim lazım. Lazım da, at lazım. Adı Kolya. Hə, adı. Rivaldo müəllim, mən sana bir sual verim. Rivaldo yox. Sual vermək istəyirəm, qurban olmuşam. Bu, maşınlarda eşitmirsən, siqnal var, deyir. Aaa, Ələskər, Ələskər! Qapıya bu, eşitmirsən, nə olmuşsa? O sənə səsindir. Yox. Yanda. Samiroldu müəllim, biz istəyirik ki, bu qılman oğlumuzun... Oğlum nədir, mən sizinlə 10 yaş böyüyəm, oğlum. Yanda bir dəqiqə, sakin. Bu qılmanın başını bağlayaq. Başını? Ağlayak da. Eşkine düştüm bana.
Başayam gel, başadalar olan, dağlarda karın olan, senin yanın ben olan. Bizim başayam gel, başadalar olan. Yok yok yok, sen can otur, yok yok istemiyorum. Ne istemiyorum? Yok yok, neler var, yok yok. Şimdi tepe bu boyda kısmetin gelip bırak. Yok yok. Sen öyle işkime diyen diyorum, al da lan. Aa, kurban olayım. Al bunlar, dağ dertli. Bağışı da geçelim, kardeş de geçelim. Dağ dertli buralda. İstemiyorum, sen can otur. Ya öyle bir şey. Ne neler var, istemiyorum. Al dertli buralda. Al deme. Bozu, nefes al. Nefes al. Bırak. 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 Bırak, bırak mı sen? Gör ne diyeyim Bozu. Sen bir edin. Bir termos çayı iç, kaynar kaynar. Min karsiyle başta fırlanmağa. Gör sen şekerin 400'den 130'a düşür ya düşmür. Gittin. Ay doktor Gülman. Ne o? Çay içip karsiyle fırlanmakla şeker düşer. Gördün? Gel. Gel. Gel mi? Gel benim xalatımı da giyin. Sen deyən burada mən gedim fırlanım. Yo, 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 gel de. Elə bir şey bu sənin əyinə olar? Yok yok. Onda qulaq as da. Adi bir məntiqlə mı fikirləşmək lazımdır. Görmüsən ki bu çayın içinə pəsok töküb qarışdırırsan ha. Pəsok nə olur? Yoxa çıxır? Bu da o kimi bir şeydir bu. Getdin. Bozu. 50 manat orada ağacın dibində qoyarsan kasıya. Öpürə. Bir dəqiqə mənə bağışlı. Buyur, buyur, buyur. Buyur, ölürəm, bir güzəyik. Alo. Salam Şoşi, nə tərdi? Ağcabədi deyəm. Bəli, parkda pasiyentlərimi qəbul edirəm. Yox, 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 Şoşi, bu klinikada məndən diplom istəyirlər. Yo yo, mənim diplomum var Mənim bibim mənim diplomumu qoyub lambarda oradan pul götürüb. Hə indi o ay görə qalmışam yetim çəkim ortalarda. Gəl Ağcabədiyə öpürəm, öpürəm. Şoşi ad boy ver, məndə no işləmir. No, no. Öpürəm. Ki, uzan, sən uzan. Sən harun da yırtıq, disk yırtığın 6 santı uzan. Belə, üzü qoyulu, üzü qoyulu uzan. Şur. Ki, uzan, ay sağ ol. Bir də nəfəs al. O ağrın alem deyən, dilinə qurban olem. Axtafam, ay axtafam. Bıy, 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 axtafam. Ay qılma! Bıy, bıy, bıy. Ay Şəmi, ay Şəmi, gəl çıx da. Öldüm day mən soğudan. Gəl çıx da, axtafam çöllərində bir yaqdan səni axtarıram. Ay, bayaqdanın axtafanın bütün bağzalını sən axtarmışam. Haradasan sən? Bu telefonuma da zəng çatmır. Ay Şəmməlim, mən nə qayrım? Bu telefonum sönüb, ha. Sönüb. Nəzik adaptörda hara gəzirəm yoxdur. Nağayrım da mən. Ay, bu nə telefondur sən işlədirsən? İndi hansı dövrdür? Sənin qəşəng sensoru telefonun var idi. Knopkanı belə eləyirdin barmağı ilə götürüb alo deyirdin. Nə oldu? Sensor hansı o barmaqla şəkilləri verir aşağı yuxarı. Ay sağ ol. Ay Şəmməlim, o işlədirdim mən bax. Zəng gələndə bir də belə eləyirdim, açılırdı. Aha. Qulağıma qoyan kimi qulağım ona dəyirdi, təzədən sönürdü. Pah, nə oldu? Bütün dünyada o problem olmadı, bir dənə imini gəldi səndə oldu. Deməli problem sənin qulağındadır. Düzəltdirmək lazımdır. Gör nə deyirəm, hə? Bizim o şirini it dişləyib, yazıq bu dəqiqə pis vəziyyətdədir. Bu yanın ölsün, bu yanın ölsün. Haradadır, haradadır, haradadır? Uzanıb evdədir, pis vəziyyətdədir, son saatlarını yaşayır. Şəmərim, gör sənə deyirəm, bu harasını dişləyib? Qopardı, aparıb, yoxsa yerində? Yerində deyil, şükür ki, yerində. Şükür, yerində deyil. Yerində deyil, gəl. Lab Şəmi qopardı, aparçıydı, hələ bir səndən götürüb qoyardım oha, sonra lazım oldu, ondan götürüb verərdim də səhəm. Hə, sənə həkim deyəni bu deyil. Götür, gədə, şirin ölür orada. Gədə, bir yamaqını öyrəmişəm bir yaqlar. Deyir ki, o ağrın aləm deyən, şirin dilinə qurban oləm. Axtafam, ay, axtafam. Bir adam düzün danış, düzün de. De ki, durmayacağım yuxudan həkim. Adamın ürəyi... Buy. Salam. Можно писать? Bəli. Oturmaq. Oturmaq, hə, onlar nöhün olmur. Onlar oturmaq, onlar. Biyaqları mən süzəyi düz yığan. Hə. Üzr istəyirəm, maskucu cırın sifəti üzə baxım.
Bu yanlış. Yanlış. O boyda dodaq ola. Nəyə bax, sənin uşağın yadın var? Sən nə badə uşağı öpəsən ha? Uşağı sən şupultu ilə udarsan o dodağına. Eləmə. Yaxşı? Qılman doktor. Nədir o? Bu nə əməliyyatdır eləmişsiniz? Dodağıma baxın, meymunu oxşatmışsınız məni. Ay qız, meymunu oxşayırsan, get baytarın yanına. Mən yaman öhün gəlmişsən. Mən nə qayırım? Sən nə danışırsan? Məni heyvan yerinə qoymusan? Şişə düşmədi səhər səhəri. Ay qız, insanam da, məyə də Məmməd olub, düzdür? Mən də səhv eləyə bilərəm, WhatsApp-a girirəm, ora girirəm, bura girirəm, başım qarışıq olub. İndi əməliyyatda səhv dedim, nə olar ki? Buyur, keçin dəfə mənim yanıma bir gəl, xəstə gəlib, buna ayaq tikməliyəm. Ayağın birini tikdim qabağa, birini tikmişəm dala. İndi bir yatdım bu qabağa gedir, bir yatdım dala gedir. Nə qayrım? Təzdən bu çağırdım, əməliyyat elədim. Gəldi, əsəbi vaxtıma düşdü, indi baxıram ki, ayaqlarım ikisində dala tikmişəm. Bu yetim dala gedir, qabağa gedməyə. İndi bitər, bununla danışıqlar, yatlar aparıram ki, bunun elə bitər, başını da çöyrək tikək dala. Elə belə daldara gəlsin də bu ömür boyu, nə olar? İnsan o da, buyur. Sən nə danışırsan? Nə olur, bir az. Mən buna görə çölə çıxa bilmirəm. Çıxma, nə vacibdir? Söz atan kim, baxan kim? Buyur, buyur. Bu nə deyiləmişsən, bax. Nə olur, ev, belə də biraz. Çölə də çıxa bilmirəm. Bezmişəm uşaq, bu nə deməkdir? Az, mənə bax, çıxa bilmirəm. Çıxa bilmirəm, mənə. Çıxa bilmirsən, çıxma. Çıxa bilmirəm. Əlçək. Ha, bu yavaş, yavaş ya benim bu. Ya, ağzım, ağzım kaldı, ağzım. Bırak, et, kapı. Uf. Gel. Öldüm daima. Bu, bu, bu. Uf, uf. Ne için ahırıncı defa olsun day? Bu Bakı'dan Qazaxa mən 1 manat 50 köpüklü taksiye minmək. Öldüm, emin. Öldüm mən yetimsə. Bir damcı istədim gözümü yumam, mürgüləyəm. Elə təzə yuxu getmişdi səhəm canı üçün. Nə tər tormuz verdisə, skorus girdi yeməyəm ağzıma. Nə olur, yavaş sürdə. Qoy bir deyək, sən müəllimə vızıb atım. Həmi. Aha, tutmadı, səhəm canı üçün tutmadı. Yığır, yığır. Buyur, buyur. Şəmi, nə tərdir mənəm uzman Qılman Hoca, gəlmişəm Qazaxlıyam, gəl, mən də öpürəm, mən də öpürəm, öpürəm, mənim noğum işləmir, adboy ver Şəmi, adboy ver, noğum işləmir məndə, öptüm, gəl, gül kimi telefon idi, əlimdən düşdü unitaza. Təmiz zibili çıxdı. Bu ehtiyatdan silimiyim mən. Hə, nəsə bu? Qazaq, sevirəmsə, deyir ki, sevgilim, tut əlimdən, gedə yüzü Qazaq, ha, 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 gedə yüzü Qazaq, ha, ala pöç, pöç, pöç. Ay Qılman həkim, mən də elə bilirəm siz bizi evinizə aparırsınız. Siz necə çöpçüsüz ki, sizin evinizdə yoxdur. Uşağın çöpünü parkda çıxardırsınız. Bacı, birinci çöpçü yox, çöpçü olub. Bu bir. İkincisi də ki, mənim nənəmin bu yazıq başına daş düşməsin bu yetimçə. Götürüb evi verib ərəblərə kirayə, qalmışıq əsir yesir küçələrdə. Sən canı üçün, öz də gedib oteldə qalır. Və mən nə qayırım, bax, harada baxım. Buyur, bir deyə mənə bağışlayın. Buyur, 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 buyur. Vah, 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 vah. Adam istəmir, yesə basa. Uskaya qoy. Alo. Dəli fəlakət nə tərdi? Qılman da qılman. Ala qılman da, buyur. Ala telefon ekranına baxdı, nə yazılıb? Samsung J3. Ala Səfi, mənim adımı deyirəm, oxuyun. Yaxşı gəl parkdayam, bu Yesenin parkında, bu dədə-baba evimizdə. Dəli, gəl, gəl. Səfi deyir bu. Fəli, Fəli sən adboy ver də, mən adboy verəmirəm. Mənim telefonuma nəsə olub, bu mən adboy vermək istəyən kimi gedir girib pis saytlara.
Hə, al bu ver. Vah, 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 vah. Hə, nədir o, nədir o? Nə atdan düşürsən? Nə deyən arvad kimi gəlmişsən qapıma, aliment ver, aliment ver. Arvad sana dodağımı bilən pomadası çatmır. Get dodağıma pomadanı sür. Az, yaxşı eləm, yaxşı eləm. Mən nə vaxt dodağıma pomada çəkmişəm, az? Bir dəfə ömrümdə pomada çəkmişəm, o da qışda dodağım uçuqlayanda. Bu da o dönü gedib orada burada deyirsiniz ki, qılmağınız da tik çıxmır. Yaxşı eləyir çıxmır. Sizə nə? Allah, sənin evdə video kasetlərin var, göstərib səni biabır eləyəcəm camaata. Nə qarmışam? Harda görünüb ki, kişi xeylağı toydan qabaq xılayaq dələsin özünə. Əlinə xılas üçün tut. Harda görünüb? Bu mənim əlimin içindən gəlir. Sən niyə şu toydan qabaq ciyər axşamı eləyə bilirsən? Mən xılayaq eləyəmirəm, hə? Az burnundan gəlsin, sən ciyər axşamında mən 12 manat sən xalva pul uduzdum. Hələ o meyxana deyənlərə manat-manat xərcləyirdim, ha? Yaxşını bir niyə üstəsiz? Nə var? Vermirəm aliment. Nə edəcəksən? Vermirəm. Belə bax vermirəm. Mən də gedirəm özüm üçün vəkil tuturam. Gör səndən aliment alıram, mən alıram. Gör, gör. Gör indi sən bax. Hala. Yan görün, yan mənə gəl. Derman var, derman, derman. Firma dermanı, firma. Ay atomdan şey, pay atomdan şey de. Bir de mən bu firma dermanlarını satıb qutarsaydım, mənim canım dincələrdi de. Qalmışam yolun ortasında. Öl, öl yetimsə, öl. Derman, firma dermanı, firma, firma. Qalıb özəyədə bip, bip. Bir deyə bu firma dermanlarını satıb qutarsayım, mənim də canım dincələrdi də. Gedərdim bunu satardım, özümə pul eləyərdim. Bir deyə gedərdim özümə dədə-baba bu setka ağ ayaqqabları var, deşik-deşik. Gedib ondan alıb bir deyə giyinərdim ayaqıma da. Pişməz oldum da mən bu içində. Bu rezin sabaşkilərin. Buyur, aksakal nətərdi? Buyur, buyur, buyur. Mava, sen qurban olun, mava, mava. Aksakal nətərdi? Yaxşı, yaxşı. Gel bura, gel bura. Eczahanlıq deyəsən. Əmələ gəlin. Qılman, sağ ol, nətərdi? Yaxşı, yaxşı. Qılman, gör nə deyirəm. Ne olur, yay vaxtı, lekli rejimi yığışdırırsan, başa işdirin, öpüşmək, gelişmək, uzaqdan salam, salam. Bir, hə, nə olar, salam belə ki, salam belə ki, salam belə ki. Aksakal, bir gəl məndən bu firma dərmanlarını al da. Başın xarabdır, Türkanda nə edirsən sən bir vedərə dərmanla. Necə Türk? Bura Türkandı. Hə, bəs aradı. Olan məhz. Necə ola bilməz? Buy, mən Sanqasaldan dərman sada-sada gəlib çıxmışam Türkan, ha? Hə, piyada, başın xarabdır, bu günün altında piyada bura gəlmişsən sən. Belə qayrım, firma dərmanı, aqsaqqal, işlə mən bilsən də, mən özəl klinikada işləyirəm. Hə, maaş əvəzi mənim bunu verir, mən. Maaş əvəzi, deyirlər, gestat pul elər. Mən də nə qayrım, çıxmışam Sanqasaldan yolun qırağında, dərman var, dərman, dərman, dərman. Mən bilirdim, sən başın çatmır, amma dayı bu dərəcədə yox. Bu nədir, malinadır, ciyələkdir, nədir, balaca vedrədə satırsan, dərman deyə bu, dərman. Bu deyirsən, bu insan səhhətində nə qədər xeyri var? Hey. Mən bu gün bu sattım, sattım, sabahdan bu sürü qutarır, hey. Al dəmə məndən. Yaxşı, yaxşı, problem yoxdur. Nə desən alaram, mən hələ ölməmişəm ki, sənin problemlərin olsun, ay qılmaz. Yaxşı. Rahat olma, rasta ki, mənim də sənə indi bir balaca işim çıxıb da. Əl əli yar, əl də üzü yar, başa işdim, belə atalar sözləri izadı. Sən mənim elə bir problemi həll edirsən, mən də sənin dərmanlarını alıram, hamısı sağ ol. Onda mən kraf var, gedeyim orada sən əl üzü yuyum. Lazımdır, gəl, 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 otur maşına söhbət eləyəcəyik, gəl. Sən əl əli yar, əl üzü yar, başın xarabdır sənin, yakılan. Deyirəm ki, Ayfir dayı, hə. Sən bu yaptan sonra gedib diskotekada hoppanıb şıllaq atan şiddik eləyən vaxtın deyil. Sənin canın üçün, ecək edirsən qıza yada baxırsan, təzgün qalxır çarxa, ölürsən qalırsan əllərdə. Hə. Bax, bu nədir? Göl. Duzlu göl. Sənin canın üçün, gəl bax, mən səni bura salım bura, burada sən nə tər istəyirsən, mən burada müalicə eləyim. Nə müalicə? Lejanka, gəl uzan. Burada, oradan çıxandan sonra. Ola sən bilsən nədir, elə bir anadan büm doğulmuşsan. Lələnin canı, səndən pul da istəmirəm. Cüzdan qalsın sənin üstündə. Cüzdan nədir? Cüzdan. Kaşlok. Kaşlokun yadın qalsın üstündə. Bunun bilsən nə qədər cana xeyri var? Nə xeyri var da? Səhər sənə durur səni paxmel. Hə. Bundan iki dənə daş istəkan. Çəkdün başıma, sənə çapı ilə. Oldun quzu kimi. Sonra, sonra. Burada şey var, ağciyərdə yoga. Yoganın qabağını al, bu. Ağciyər yoga vermir axı. Nətər vermir, mənim böyrüm bütün günü ölləmir joqan ağrısından. Ciyər deyil bu? Ciyər deyil, amma o joqa verməməlidir axı. Nətər verməməlidir, mən neçə vaxtı pomidor yeyəmirəm, joqan dərdindən. Sonra bu kartofu xırda-xırda doğrayırlar, nədə onadır? Üstünə duz yağ, belə. Çipsi? Çipsi, joqan dərdindən çipsi yeyəmirəm. Joqanı mədə verir, ağ ciyər yox. Bir məməcan. Məməcanı bu? Yaxşı, mənə bazı, mən şey eləmə, sən uzatma söhbəti, sən lüt anadan gəlmə suya, qaça-qaça gir suya, baxmıram, gir, gir. Lüt soyunu? Hə, də, gir suya da, bu, baxmıram. Yox, dayan, Nədir o? Hə, ayıfdaxı, bəs sonra çıxandan sonra nətər olsun?
Çıxandan sonra olasan qapqara, soyuşsalar, deyərsən ki, qara kostyum giymişəm. Giy, baxmıram, giy. Giy, giy, soya baxmıram. Soya tez, giy. Baxmıram, tez elə. Tez. Girdin. Giy. Girdin. Boğlarsan çıx. Hara getdin? Buyur. Girdin daha birer tez çıx, boğlarsan. Deyir, mehir salmışam axı, heyran olmuşam axı, qüvvət almışam axı, meyvəli ay meyvəli. Deyir, sabah gəlin köçürəm ər ocağına, ay ata tut qolumdan dur oynad mənim. Ağappaq gəlini yaraşır mənə, ay ata nə olar son dəfə, dur lampanın başından fırada fırada oynad mənim. Bəh, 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 gül kimi mahını deyək, gül kimi. Hay at ondan səhər. Mən bilmirəm, mən bu oxuyanda, xalam uşağının toyunda, bu xalam oğlanları mənə nöhün yığışıb döyüdülər də. Mu nə pisdir ki? Həh. Yən görüm, bu axsaqqal harada qaldı. Bir yənə mu, bir yənə mu öyrənsəm, ha. Ay, pfff. Alo, axsaqqal nətərdir, qılmandır, qılman. Uzman qılman, Hoca, bəli. Şey deyəm, meyvəli də bu soğan kartof olan yerdə. Gəl. Gəl, axsaqqal gözlə. Axsaqqal, səndən bir dəyə xayişim var, səyə qurban olaram. Həmişəşi kimi məndə bunu işləmir də, bir dəyə adboy ver də, nə olar? Nühün, səyə qurban olam, mən adboy verən kimi, novkun ofqasına basan kimi, məndən qoşuyun arvadına kimi atı kontr yüklənir. Əlün zanitdi. Yaxşı, özüm verərəm, özüm verəm, yetimciyəm də mən, özüm verərəm, yaxşı. Bir dən bu öyrə, bu öyrə. Gələ, kim at getdi gələ? Yığır, gələ yığır. Gələ yığırım ya. Alo, dəyəli qardaş, nətərdir qılman? Yoldaş, uza kim atı kontur gəlib? Bu mənli görəyə qardaş, məndə no işləmir, no! Alo! Hə, laf deyilə. Hə, deyirəm, bilə-bilə eləməmişəm. Hə, nədə o, bilə-bilə eləməmişəm. Hə, hə. Də baxsaq qal, nə oldu? Gəl çıxdı, nə də bu? Bir dəyə gəlsəydi, gedərdim tükəzban gilə, bir dəyə məyəksin, üzü takardı tükəzbanın barmağına, ondan sonra mən rahat olardım də. Bir dəyə səlyanda toy eləyərəm tükəzbansın. Teyxa, gülənqəş, aynəbənd, belə lıqalıq, lıqalıq qaynayar heç zamanla, millətlə. Özə səlyanda lı ayında toy elədin ha, heç kebabçıya ehtiyac yoxdur. Elə qoyunu soydun, attın günün qabağına 10 dəqiqə, o ayın bir yana fırladın pişdi də, 5 dəqiqə. Baxsaq qal. Asıqıl, oy, pı, pı, nə tərdi, mama, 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 nə tərdi? Yaxşıdır, yaxşıdır, istidir, istində elə görüşməzlər. Nə tərdi, aksaqqal, səhə bir deyişim düşür. Hə, nə məcam? Nə işdir, nə? Bir dəyə xeyr iş var, xeyr iş. Bu nə tərdiylər, aksaqqal, o, xeyrlə şər. Yox, xeyrlə şər, yox, aylar, bu nə tərdiylər. Sən görən xeyri mən, yox, elə də görəm, deyəm, deyəm. Bu nə tərdi, o xeyir bir dəyə, misal var, hə? Ay, qılman, xayş edəm, bir əz tezilə. Gənə bəydən bıraqamaz sürmüşəm, bir dəfə də yolda dayanmamışam. Tələsən yerim var, sözmü denən, davay. Gənə deyirəm, aqsaq, sən ömrü boyu bu yaşıma qədər həmişə qələtlər eləmişəm. Eləmişəm, yaxşı eləmişəm, öz işim, denən. İndi, heç olmasa bu qoza vaxtında, bu qoza şir vaxtında bir dəyə yaxşılıq elədən, nə olar? Bax, sağ ol, buyur, denən, bax, bu sözümə gərək Hansı tükəzban? Məhət... Bazardakı? Hə də, hə, sevirəm də o. Qılman. Nədə o? Sən öl, səni yığaram bu kartaşka meşəqinin içində. Buyur. Apararam Pakistan çöllüyündə azdıraram, iplərə, zatlara yedirirəm, heç kəs səni tapa bilməz. Başın xarabdır, sən nə fikirləşirsən? Mən bu bazarda dəliyəm, kamazda sürürəm. Mənim at kəzbana gözüm çıxıb, başa düşdün, bir gün moment tapıb onu kamaza basıb qaçırdacam. Buyur, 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 mama. Aksaqqa, sənin canı üçün gecə 3-5 arası yığaram səyə, turubqanın da ağzına dəsmal qoyaram, səsimi bilməyəsən. Səyə bir gəl söhüşlər söyərəm, baxarsan səyə. Dəlisən, ay bildim də sən eləyəcəksən, onsuz da belə işlər ancaq sənin kimi axmaq adamlardan çıxır. Sən bir də at kəzbanın adını dilimə gətirsən, səni bir halas alaram ki, Hipokratla İbn Sina da dirilib gəlsələr, səni yığa bilməzlər. Bax, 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 sən məhətin ağzı qara it dönsən, ha? Məhələ belə kin söhbət edirsən, sən məhə heç də deyəməyirsən. Nə qalırsan, bəlkə kamazla üstündən kezəsən. Çax, yaxşı ideyadır, çax sağal. Bəs kamazı nəyə almışam? Belə şeylərə görə, sən gambuleş, bambuleş şeysən, döyüb eləyərsən məni. Gedib sıra qamsın və fıncılığın çıxsın. Bir dəqiqə deyən aqsaqqa, fıncılıq mıncılıq eləyəm, ey qulaq. Kür sən başıma, özün ideyana deyirsən, sonra qarsan ortalıqda. Ay, aqsaqqa, aqsaqqa başıma deyir. Ay, yetimsə, qaç, qaç, qaç.
palatada uzanıp şılakla su bitmək istəmir, kata qaç. Qutdadır, qutdadır. Hala gəl, hala gəl.